Salam, hörmətli namizədlər. Siz bugün bir neçə fənlə yanaşı, eyni zamanda fizikadan da müəllimlərin işə qəbul imtihanında iştirak etmişsiniz. Birinci növbədə imtihanda iştirak edən bütün namizədlərə uğurlar arzulayıram. Siz bu imtihanda istifadə edin, deməli sizə bu imtihanda 60 test tapşırığı verilmişdi ki, bundan 40 ədədi fizika fənnini əhatə edirdi. Və bu tapşırıqların içərisində müxtəlif tipli test tapşırıqları ilə siz rastlaşdınız. İmtihanda iştirak edən namizədlərin bəzisinin müraciəti ilə əlaqədar olaraq mən bugünkü testlərin içərisində istifadə edilmiş müəyyən tapşırıqların izahı ilə sizin qarşınızdayam. Əziz namizədlər, birinci növbədə mən sizə deyim ki, fizikadan verilmiş test tapşırıqları sizin tanış olduğunuz çərçivə sənədini tam əhatə edir. Və bunların içərisində həm hesablama tipli məsələlər, həm keyfiyyət tipli məsələlər, həm eyni zamanda seçim, uyğunluq, Eyler-Ven diaqramına uyğun tapılacaq məsələlər var idi. Amma bütün bunlara baxmayaraq, sizlərin müraciətində müəyyən tapşırıqlarda çətinliyinizin olduğunu yazırsınız və buna görə də bəzi ilk dəfə rastlaşdığınız orta tipli və çətin tipli test tapşırıqlarının mən izahını vermək istəyirəm. Ekranda gördüyünüz birinci tapşırıq orta tipli tapşırıqdır. Amma bu tipli tapşırıqla siz çox rast gəlmədiyinizdən mən bunun bir balaca izahını vermək istəyirəm sizə. Bu tapşırıq düzxətli bərabər sürətli hərəkətə uyğun bir tapşırıqdır və tapşırıqda baxırıq ki, cisim X oxu istiqamətində bərabər yavaşlayan hərəkət edir. Bu nöqtəyə çatdıqda onun son surəti 0 olur. Yenidən X oxunun əksinə hərəkət etdikdə isə onun başlanğıc surəti 0 olur. Və yəni əvvəlcə o yavaşlayan, sonra isə yeyinləşən. X ox istiqamətində yavaşlayan, X oxunun əksinə isə yeyinləşən hərəkət edib. Amma bizdən başlanğıc surəti verilmiş. Və həmin başlanğıc sürətlə düz xətli bərabər təcili hərəkət edən cismin koordinatının zamandan asılıq qrafikinə əsasən 5-ci saniyənin sonunda cismin sürətinin modulunu hesablamaq tələb olunur. Bunun üçün biz ilk növbədə cismin hansı təcillə hərəkət etdiyini tapmalıyıq və ona görə də cismin təcili üçün bildiyimiz delta V bölünmüş delta T düsturundan təcilin, onun başlanğıc sürəti 6-dır, son sürəti 0-dır və uyğun olaraq, deməli, 6 böl 3 saniyə bu getməyə bu 3 saniyə vaxt sərf etdiyindən 2 metr bölünmüş saniyə kvadratı təcil aldıq. Bundan sonra isə verilənlərə, yəni aldığımız nəticəyə əsasən isə onun son sürətini hesablayacaq. Son sürətin hesablamasında isə başlanğıc sürətin sıfıra bərabər olduğunu və V bərabərdir. Mən elə bu hissədən istifadə edim. V bərabərdir. AT düsturuna əsasən isə artıq bax bizə maraqlı gələn, yəni bu məsələni maraqlı edən biz 5-ci saniyədə onun sürətini soruşuruq. Amma diqqətli olmaq lazımdır ki, onun bax bu hərəkətə, yəni həmin sürəti alması üçün lazım olan zaman 5^3, yəni 2-dir. Doğru cavabımız isə 4 metr bölünmüş saniyə, yəni B bəndi. Bundan sonrakı tapşırığımızda biz artıq bu qayış ötürülməsinə aid kifayət qədər sizin gördüyünüz məsələlər var. Sadəcə olaraq bu məsələlərdə mərkəzə qaçma təcillərinin yox. Deməli, biz bucaq sürətini hesablayacağıq, amma bizə məlum olan isə, yəni bu məsələdə bunu maraqlı edən A və şəkil niyə belə vəziyyətə düşdü? Aha, bizə verilən A və B nöqtələrinin, yəni A, A-nın çıx A
B-nin təcillərinin, mərkəzə qaçma təcillərinin fərqi, yəni 1 tam 10.8 metr bölünmüş saniyə kvadratı verilibdir. Və qayış ötürməsində biz surətlərin bərabər olduğundan, olduğunu bildiyimizdən istifadə edərək A bərabərdir V kvadratı bölür düsturundan asanlıqla doğru cavaba gələcək. Deməli, bu düsturun içərisində A bərabərdir V kvadratı böl R A çıx V kvadratı, yəni sürətlər bərabərdir R B və bərabərdir bizim məlum qiymətimiz var 1.8 metr bölünmüş saniyənin kvadratı. Alacağımız cavab surətin qiymətinin 0.6 olduğunu, 0.6 metr bölünmüş saniyə olduğunu və həmin bu qiymətə əsasən omega bərabərdir V bölünmüş R, yəni bizə A nöqtəsinin bucaq sürəti lazımdır. V A-nın R, deməli, omega A bərabərdir. V hər ikisində eynidir. Yəni, aldığımız 0.6-dır və doğru cavabımızın 6 radian bölünmüş saniyə olduğudur. Bu da orta tipli test tapşırığıdır. Sadəcə olaraq bu tipli testlərlə bir qədər az rastlaşmışsınız deyə bunun izahını verdim. Bu da kifayət qədər maraqlı test tapşırığıdır. Amma polispasta aid sizin artıq hansı məlumatınız var? O məlumatınız var ki, cismin əgər cisim polispast vasitəsilə yuxarıya qaldırılırsa, cismin bağlandığı iplərin sayı qədər qüvvədə qazanc əldə olunacaqdır və bu bilgilərdən istifadə edərək test tapşırığının cavabını asanlıqla tapacaqsınız. Bu isə bir qədər çətin tipli test tapşırığıdır. Ona görə də bunun izahını mən sizə bir qədər geniş formada verim. Deməli, bu tapşırıqda bildiyimiz kimi cisim əgər üfüqi istiqamətdə atılırsa, onun üfüqi, yəni el uçması, uçuş məsafəsinə görə o düz xətli bərabər sürətli hərəkət edəcək. Yəni, buradakı, üzr istəyirəm, onun bu hərəkəti bərabər sürətli hesab olunacaq. Yəni, uçuş məsafəsinin, üfüqi istiqamətdə uçuş məsafəsini biz bərabər sürətli hərəkətin düsturundan tapacağıq və göründüyü kimi, müəyyən hündürlükdən 15 metr bölünmüş saniyə başlanğıc sürətli üfüqi istiqamətdə atılan cisim 4-cü saniyənin sonunda yer səthi ilə toqquşur. Bu cismin yer dəyişməsini, yəni bax, bu hissəni tapacağıq. Bir dəqiqə. Aha, yəni bax, bu yer dəyişməni, buradan bura qədər olan məsafəni tapacağıq. Və biz həmin o tapacağımız hissəyə baxan kimi, birinci növbədə bizim beynimizə bunun Fagor teoremi ilə hesablanması gəlir və düşünürük ki, əgər bizim üfüqi istiqamətdə el uçmanı bilsək və şaquli istiqamətdə düşdüyü haşı bilsək, çox asanlıqla məsələni həll edə bilərik. Bunun üçün nə edək? El uçmanı bizə məlum olan V0-dan və uçma müddətindən hesablayaraq V0 vur T uçmadan, yəni bundan istifadə edərək alacağıq 60 metr. H-ı isə H bərabərdir. J, T uçma kvadratı böl 2-dən alacağıq 80 metr. Artıq məsələnin cavabına biz gəlib çatdıq. Bu hissə 80 metr, bu hissə 60 metr Pifagor teoreminə görə bu hissənin 100 metr olduğunu çox asanlıqla təyin edə bilərik. Doğru cavabımız 100 metr. Daha hansı tapşırığa biz izah verə bilərik? Məsələn, 12-ci test tapşırığımız bir qədər namizədlərin sual ilə
müraciət etdiyi, yəni onlara qaranlıq qalan məsələlərdən biridir. 12-ci test tapşırığında nə soruşulur? İçərisində su olan birləşmiş silindrik qablardan A-nın ağzı bağlı, B qabının isə ağzı açıqdır. B qabında sahəsi 40 cm kvadrat olan bir dəqiqə. Aha, sahəsi 40 cm kvadrat olan Porsche'nin üzərindəki cismin kütləsi 2 kilogram olarsa, A qabındakı havanın təzyiqini hesablayın. Aydın məsələdir ki, Porsche'nin çəkisi və sürtünmə nəzərə alınmır. Bu məsələyə necə yanaşaq? Bu məsələyə yanaşmaq üçün biz biləcəyik ki, artıq bu hissələrdə, yəni bu silindirdə və A silindrində və B silindrində təzyiqlər tarazlaşma var deyə bərabərdir. Və A silindrindəki təzyiqi hansı düsturla hesablayaq? Hesablayaq ki, A silindrindəki qazın yaradacağı təzyiq birinci növbədə B silindrinin üzərinə düşən atmosfer təzyiqidir. Yəni, P0-dır ki, hansı ki, onun qiyməti burada bizə verilib. Yəni, 10 üstü 5 və daha doğrusu biz gəlin düsturu yazaq. Sonra düsturla hesablamanı özünüz asan edəcəksiniz. Deməli, birinci növbədə yazırıq həmin atmosferin təzyiqini. Niyə yazmadı? Yaxşı bağlayaq. Atmosferin təzyiqini. Üstəgəl. İkinci təzyiq. İkinci təzyiq həmin bu M kütləsinin silindrə göstərdiyi təzyiqdir. Yəni P bərabərdir F bölünmüş S. Yəni F isə bizə veriləcək həmin cismin kütləsi və silindrin içərisindəki Porsche-nin sahəsi. Üçüncü təzyiq isə bir B qabında maye sütunun hündürlüyü 50 cm-dir. A qabında isə maye sütunun hündürlüyü 30 cm-dir. Onda bu su sütunlarının fərqinin yaradacağı təzyiqdir ki, biz həmin təzyiqi də Rho, maye, J və H-ların fərqi ilə, yəni H1 çıx H2 ilə hesablayacağıq. Və alacağımız bu hesablamaya əsasən artıq biz burada alacağımız təzyiqin, B qabında aldığımız təzyiqin, A qabında alınan təzyiqə bərabər olduğundan hesablamayla alacağıq ki, doğru cavabımız olacaq 107 kilo paskal. Aha. Daha deməli 12-ci tapşırıq bizdə maye və qazların təzyiqi idi. Yəni siz çərçivə sənədində bura rastlaşmışdınız ki, maye və qazların təzyiqi və Arximet qüvvəsi belə deyək də Arximet qüvvəsinə aid tapşırıqlar ayrı-ayrı verilib. Ona görə də Arximet qüvvəsinə aid tapşırıq isə 13-cü test tapşırığıdır. Bu da çox maraqlı bir məsələdir. Taxta və ona ip vasitəsilə, hansı ki həmin ipin kütləsi nəzərə alınmayacaq, ip vasitəsilə bağlanmış daş suyun daxilində tarazlıqdadır. Daşın həcmi 0,4 desimetrin kubudur. Desimetrin kubu olarsa, taxtanın həcmini hesablayın. Aydın məsələdir ki, həmin bu sistem tarazlıqdadır. Artıq bu sistem tarazlıqdadırsa, onda bundan sistemin aşağı doğru yönəlmiş, yəni sistemə aşağı doğru yönəlmiş ağırlıq qüvvəsi, yuxarı doğru yönəlmiş isə Arximet qüvvəsi təsir edəcəkdir və beləliklə onlar da bir-birini tarazlaşdıracaq. Və onda biz nə yaza bilərik? Deməli, M taxta ilə M daşın J bərabərdir F Arximedə. F Arximeddə isə
biz düsturu M taxta üstə gəl. M daha doğrusu biz onu elə birbaşa daha çox vaxtımız getməsin deyə elə birbaşa həcminlə ifadə edək. Çünki bizə həm hamısı pozuldu. Aha, deməli bizə həm belə deyək, sistemin M taxtanın yerinə birbaşa ro taxta, V taxta, üstə gəl, ro daş, V daş, eyni zamanda bərabərdir. Ya bunu yazaq, yaxud da elə bil ki, əvvəlcədən ixtisar edək də. Ro maye, ikinci növbədə, maye içərisindəki cismin həcmi deyərək, biz həm taxtanın, həm daşın birlikdə həcmini nəzərə alacaq və ona görə də V taxta ilə V daşın birlikdə həcmi və J. Sağı solu J-yə böldük və hesablama nəticəsində biz həmin taxtanın, yəni burada iki məhculdur, artıq burada riyazi hesablama ilə həmin taxtanın həcminin 1,5 desimetr kubu olduğunu asanlıqla tapacağıq. Sonra daha hansı məsələ haqqında sizinlə bölüşək? Aha, bir 20-ci test tapşırığı haqqında da, yəni buna da bir xeyli suallarla siz müraciət etdiniz. Bəli, sükunətdə olan A və B nöqtəvi yüklərinin hər birinin ayrılıqda yaratdığı elektrik sahəsinin intensivliyinin yükdən olan məsafədən asılılıq qrafikləri verilib. Və belə deyək ki, iştirak edən namizətlərdən əksəriyyəti məsələnin səhv olduğunu hətta iddia etdilər. O səhvliyi nədə görürdülər? Düşünürdülər ki, bu hissədə məsafə verilməyib. Amma gəlin indi diqqətlə baxaq. Birinci növbədə biz bu məsələdə yüklərin nisbətini axtarırıqsa, nöqtəvi yük haqqında, nöqtəvi yükə uyğun intensivliyin düsturunu əsas götürəcəyik. Q, 0, məsafənin kvadratı və bir məsələyə diqqət edək. B qrafikində və A qrafikində, bax bu bir növ məhcul olan məsafənin, bir B qrafiki üçün bu nöqtəsinin, A qrafiki üçün isə bu nöqtəsinə uyğun verilənləri götürsək, məsafənin hər ikisi üçün eyni olduğunu görəcəyik. Və onda artıq çox sadə olaraq biz Y A-nın B-yə nisbətidir. Y A-nın Y B-yə, yəni intensivliklərin nisbətini K sabitdir ixtisar edəcək. Məsafənin eyni olduğunu düşünüb yüklərin nisbətini götürəcək. Yəni Q A-nın Q B-yə. Bəs onda yerinə hansı kəmiyyətləri qoyacaq? Yəni məsafənin eyni olduğu 15 Newton kulonun 5 Newton kulona nisbətini Q A-nın Q B-yə nisbətinin 3-ə bərabər olduğunu asanlıqla tapacağıq. Doğru cavab 3. Daha hansı test tapşırığı? Məsələn, 23 nömrəli test tapşırığı da bir qədər maraqlıdır, amma çətin test tapşırığı deyil. Aha, müxtəlif mühitlərdə elektrik cəryanı bölməsinə aiddir və tapşırıqda nə deyilir? Sabit gərginlik mənbəyinə qoşulmuş lampalardan heç biri közərmir. Aha, bunların heç birinin közərmədiyinə uyğun artıq başa düşəcəyik ki, əvvəlcə mənbə,
Əvvəlcə birinci növbədə mənbənin bu qütbü mənfi, bu qütbü isə müsbətdir. Niyə? Közərmir. Çünki bu hissədən gəldikdə, əgər mənfidir tərs keçid, deməli ikinci lampa yanmadı. Birinci lampa üçün yenə tərs keçid, birinci lampada yanmadı, onda belə çıxır ki, üçüncü lampada yanmayacaq. Deməli, közərmə olmadı. Mənbəyin qütblərini dəyişsək hansı lampalar közərər? Yəni, bu qütbü etdik müsbət, bu qütbü etdik mənfi. Artıq müsbət olanda bu hissədən düz keçid, bu hissədən artıq tərs keçid. İki işləmədi, bu hissədən düz keçid və dövrə gəldi, qapandı deyə 1 və 3 lampaları işləyəcək. Yəni, bu orta tipli test tapşırılığıdır. Sadəcə olaraq bir qədər maraqlıydı deyə onun da izahını verdim. Sonra, ikinci test tapşırığıdır. Aha, bir dənə baxım onun. Dəyişən cəriyan bölməsinə aid olan tapşırıqda da bir qədər sizin müraciətləriniz olub. Verilmiş dəyişən cəriyan dövrəsində aktiv müqavimət, sarğacın müqaviməti, yəni induktiv müqavimət və eyni zamanda tutum müqaviməti. Yəni, bunlar bir-biri ilə ardıcıl birləşib və bizdən verilmiş 2 voltmetrin, birinci və ikinci voltmetrlərin göstərişlərinin nisbətini müqayisə edilməsi istənilir. Və burada bəzən yanlış yanaşma ilə ardıcıl birləşmə olduğundan həmin müqavimətlər toplanaraq yanaşılma olub və artıq bu yanlış yanaşılmaya gedib. Biz bilirik ki, dəyişən cəriyan dövrəsi üçün 10 qanununda biz hər iki kəmiyyət üçün 10 qanununu yazsaq, yəni U1-in U2-yə nisbəti mən birbaşa yazıram ki, vaxtımız çox getməsin. Ardıcıl birləşmə olduğundan cəriyan şiddəti eynidir. Biz birinci növbədə yazacağıq U1 voltmetrinin birləşdiyi aktiv müqavimətlə, tutum müqavimətlə, yəni sarğacın sarğaca uyğun dövrə hissəsi üçün ohm qanunu yazacağıq və R-in kvadratı, üstəgəl X, L-in kvadratı. İkinci isə ikinci voltmetrə uyğun, yəni cəriyan şiddəti, fərz edək ki, onlar ixtisar getdi. X, L-in kvadratı çıx, X, C-nin kvadratı və artıq buradan hesablama ilə alacaq 5, kök altdan çıxacaq və doğru cavabımız 1. Sonuncu bir məsələnin də izahını verim. Yəni, həmin məsələnin izahını verməzdən əvvəl burada 37-ci test tapşırığı sizin üçün yeni olan bir test tapşırığıdır, amma sadə formalı test tapşırığıdır. Nəyə görə? Düzdür, siz bəlkə də ilk dəfə rast gəlirsiniz belə tipli tapşırıqla, amma birbaşa faktoloji biliyə əsaslanmış tapşırıqdır. Yəni, protonun 2 U və 1 D kvarkından ibarət olduğunu artıq siz bunu faktoloji bilik kimi bilirsiniz və ona görə də birinci doğrudur. Birinci doğrudur və eyni zamanda D kvarkının deməli U kvarkının 3/2 y-yə D kvarkının isə mənfi 3/1 y-yə malik oldu, yükə, 3/1 y yükünə malik olduğunu bilərək elementar zərrəciklər bölməsinə aiddir. Ona görə də doğru cavabımız 1, 3 və 6. Doğru cavabımız 1, 3 və 6. Sonuncu, yəni bizim vaxtımız çatsaydı 38-ci tapşırığı da verərdik və gəlin sonuncu 40 nömrəli test tapşırığına yaxınlaşaq. Və bu tapşırıqda da gördüyünüz kimi eyni müqavimətə malik olan 3 rezistor sxemdə verildiyi kimi sabit gərginlik mənbəyinə birləşibdir və birləşmə bir qədər fərqlidir və bu test tapşırığını həll etmək üçün
Yəni bizdən tələb olunanları tapmaq üçün biz birinci növbədə sxemi sadələşdirməliyik. Yəni bu tapşırıqda bizdən birinci deməli 3-cü voltmetrin göstərişinin 3-cü voltmetrin göstərişinin U3 bərabərdir 100 volt olduğu. Birinci və ikinci voltmetrin göstərişlərinin tapılması tələb olunur və sxemi sadələşdirəndə nəyə diqqət edəcəyik? Bizi ən çox çaşdıran ikinci voltmetrin elə bil necə deyim, göstərişinin sıfır olmağını hesab etməyimizdir. Amma sadələşdirilmiş formada biz sxemi belə çəkə bilərik. Deməli birinci bunlar bir-birinə paraleldir. Və o paralelliklə onlar birləşiblər U1-ə, yəni V1 voltmetrinə. Və birinci eyni zamanda bu müqavimət bu şəkildəki ikinci bir müqavimətlə də ardıcıl birləşib və gəlib paralel birləşibdir. Bax, bu voltmetr eyni zamanda hansı ikinci voltmetr eyni zamanda bu müqaviməti də uclarına bərabər olunubdur və dövrəmizi gətirib bu cürə bağlasaq, bu hissədən çıxışını versək, bizim bir dənə qaldı üçüncü, yəni bu voltmetrimiz, həmin voltmetr isə bu hissəyə bağlandı. Və beləliklə, dövrəmizdə bu voltmetrin, ümumi voltmetrin, belə deyək, bu hissədə onun ölçülməsi, müqavimətlər bir-birinə paraleldir, uclarındakı gərginlik əslində bu hissəyə gəlib bağlanıbdır. Burada bir qədər səhv getdi. Deməli, birinci bu hissəyə bağlandı. Üzərində göstərim, daha yaxşı olsun. Deməli, bax, bu hissədən gəldi, baba, buradan paylanmamız var. Bu hissədən paylanmamız var. Bu voltmetri belə deyək, götürdük, bu hissəyə qoyduq. Bunun üzərində daha rahat deyirik. Bu birləşməni isə gətirdik bu hissəyə. Yəni, bax, burada voltmetrimizi bağladıq, ümumi halda. Və artıq nə mənzərə aldıq? O mənzərəni aldıq ki, 3 ümumi bütün müqavimətlərin uclarındakı gərginliyi ölçür. Bir də onun kimi. Əgər biz birinci voltmetrin gərginliyini soruşurduqsa, deməli o üçüncü voltmetrin eyni zamanda gərginliyinə bərabər olacaqdır. Beləliklə, U1 voltmetrin göstərişi nəyə bərabər oldu? Voltmetrin əvvəlcədən 3 voltmetrinin göstərişinə. Qaldı 2-ci voltmetrin gərginliyi. 2-ci voltmetr yalnız erə bağlıdır. Erə bağlıdırsa bu hissədə müqavimət 2 dəfə az, bu hissədə müqavimət 2 dəfə çoxdursa, bu bunların uclarındakı cərəyan şiddətinin bərabərliyindən gərginliyin 2 dəfə az olduğuna, yəni U2 bərabərdir, 50 volt qiymətini alacaqdır. Beləliklə, doğru cavabımız B bəndir. Hörmətli namizətlər, beləliklə, bizə ayrılan efir vaxtı bitdi. Sizin hər birinizə bugünkü verdiyiniz müəllimlərin işə qəbulu imtihanında uğurlar arz edirəm. Sağ olun, növbəti görüşlərimizdə görüşənə qədər.